Bravo'da Super Həftə sonu təklifləri cümədən başlayır. 2 litrlik final qarğıdalı yağı 6 manat 84 qəpiyə deyil, cəmi 5 manat 59 qəpiyə. 1 kilogram Bravo Ankor kərə yağı 13 manat 99 qəpiyə deyil, cəmi 12 manat 49 qəpiyə. 1 tam %35 kilogramlıq Tide yuyucu toz çeşidləri 5 manat 19 qəpiyə deyil, cəmi 3 manat 65 qəpiyə. Bravo'da Super Həftə sonu təkliflərini qaçırmayın. Təkliflər məhsul bitənə qədər qüvvədədir.